Salam dəyərli izləyicilər, hər birinizin sabahınız xeyir, hər birinizi xoş gördük. Biz bu günləri Bakıda, Məhəmməddə, bax belə, gelfortlarımız, belqalıflarımız gəlir. Şey, rəyiniz istəyən danalarımız var. Bakıda, Məhəmməddə. Gözəl qardaşlar, gözəl insanlar. Qardaşın əlaqə nömrəsi 050-866-1183. Birbaşa zəng edirsiniz, gəlirsiniz. 53 baş heyvandır. Həmən nömrənin WhatsApp-ı da var. Məhəmməddədədir heyvanlarımız. Heyvanlarımız dünən yox, sırağa gün gəlib. Gəlin, ürəyiniz nə səsini istəyir, səsini aparın. Hal-hazırda 53 baş heyvandır. Bax, belə arıq danalardır. Gördüyünüz kimi. Allah olsun. Heyvanlar birbirinden göz aldı. Qardaşın nömrəsi 050-866-1183. Həmən nömrənin WhatsApp-ı da var. Əlaqə saxlayın. Gelfortdur, Belqalovdur. 53 baş heyvandır. Mən izləyicilərimin hər birinə dönə-dönə üzr istəyirəm. Bu həftə əvvəldə çəkiliş olmalı. İnşallah gələn həftə olacaq. Yəni, çatdıra bilmədi. Üzr istəyin gözəl qardaşlar. Gözəl insanlar. Allah sizin hər birinizin canını sağ eləsin. Heyvanlarımız 53 başdır. Arıq qəşək danalardır.
Videomuzu burada yekunlaşdıracağıq. Tam ətrafı çəkdik ki, baxasınız.